Salamlar herkəsə. Hər dəfə sizi evdən salamlayırıq canlı yayında. Bu dəfə. Dedim qoy, biraz havadan da sizi salamlayaq. Hələ havaya çıxmamışam, amma çıxarıq. Olar düşmək? Canlı yayında. Sən niyə düşürsən ki? Sən otur gəlməndə. Hə? Düşməyim məndə. Yox, sən nə düşürsən ki? Mən də düşmək istəyirəm. Nəyə baxacaqsan? Ümumiyyətlə baxmaq istəyirəm də. Yox, orada çox şeylər düşəcək. Hə, yaxşı. Gəl görək, hə. Yemətən isə balacadan. Böyük al. Alın, bu suyun içində saxlamışam, əyə. Dəyiş də yerinə. Oradan bir dənə maska ver də mənə. Qardaşım, gəl. Paçkanı ver, açacağım özüm. Salamlar, herkese salamlar, hamı salamlar. Gel. Tez gel. Şeyden neçə ölçüsün götür mənə? 6 götür Predo, bir de yemeği götür böyüğünle. Başka nasıl lazımdır? Başka bir de karvalol götür de. Karvalol kaçlar mı? Necəsiz? Səsimiz gəlmir doğrudan. Gəlir ya gəlmir, yazar da zəhmət olmasa. Axşamınız xeyir. Rusiyadan salamlar. Hər kəsə salam. Axşamınız xeyir. Səsimiz doğrudan yoxdur. Yoxsa var. Siz hardasınız hal-hazırda? Yazın görək. Hardan izləyirsiniz bizi? Biz gəldik Davudun Predosunu almağa. Bir dənə qalmışdı. Gəlir. Çox sağ olun Rəfizadə. Təşəkkür edirəm. Səsimiz gəlir, gəlmir. Gəlir. Aykasiyeva, çox sağ olun. Hə. Ona görə. Dedim, hər dəfə evdən açırıq, qoy bir dəfə də belə açıq da. Mən düşə bilmərəm, çölə yox, suyun içində saxlayıq. Nə baxın, nə gör, narda saxlayıq. Biraz yağış yağdı, bitdi də. Maşın zət gəlib keçəcək, sadacaq məni. Gəlir. Bağladım. Hara getdi, Predo bizlə. Avtomobildə də qoymuşuq, lazım olur. Həm çox sulu deyil salfetləri. Həm qoxusu qəşəngdir, həm də tərtəmiz eləyir. Xüsusən bu pandemiya dövründə. Qoymadı, bilir ki, mən girsəm ora, mən bir aptek sevər kimi, aptekə girdimsə bitdi də, mən oradan o qədər şey alıram ki. Görə mənə aparmadı özü ilə bərabər. Salamlar, hardan? Nijnevartovskdan. Maşınlara baxın, istanır hər dənə. Zaharın da maşını maşallah təmizdir. Güzgülərindən görünür. Hardan izləyirsiniz bizi? Yazın görək. Qiymətləri sərfəlidir, valla. Sərfəlidir. Bax, bizdə avtomobildə də, evdə də, işdə də Predodur. Bilmirəm, ümumiyyətlə, son dövrdə hər kəs aptekdən çox şeylər alır. Amma mən bilən marketlərdə də var. Bir çox marketlərdə var. Apteklərdə də var, marketlərdə də var. Zirədən sizə çoxlu salamlar. Moskvadan, İstanbuldan. Maşallah, evdən izləyirsiniz bizi. Günaydın, kimin on? Novxanıdan, Türkiyədən, Eskişəhir. Salamlar, Günay Bit. Kimdirsə mənim adaşımdır. BLT-dir deyəsən, yoxsa BLT, Günay BLT. Qubadan. Mən qrafik dizaynerəm, sizə necə kömək edə bilərəm. Çox sağ olun, Stip Romeo. Təşəkkür edirəm. Ha, Zahur gəldi. Gəldin, çıxdın. Oy, mən niyə özümü çəkirəm ki, deyəm? Hə? Mən özümü çəkirəm. Altın nümayəsini götürdüm, bir dənə də şey götürdüm, axı da dermanol götürdüm. Yaxşı elədim, baxın. Bu, o birisinin qabı şey, pıskırtması şey olmuşdu, xarab olmuşdu. Deyirəm ki... Yeməyin böyüyü yox idi, balacası var. Hə, olsun, heç olmaz. Maşında Predo. Aptekdən Predo. Amma olam, 2 dəqiqə girməklə o boyda niyə ölürsən özü? Yox. Nə yaxşı bu haqda dermanol var, səni qoruyur. O qədər insanların içində olursan. Bu, sən gündə nə qədər Predo taxışsan ki, şu an? Gündə nə qədər yox, Zahar, gör nə vaxt almışdın sən onu. Gedir də bilmirəm neçə gün, amma bir 2 həftəyə yaxın gedir. Predo baby. Işıqlar söndü, onlar yanıq saxlayasan, canlı yayındayım. Oy, o şey yandı. Yorğunsan, hə? Hə, yorğunsan məni. Təsəvvür eləyəm. O belə bir söz var, it kimi yorğunsan. Zahur evə çatan kimi, dedim, Zahur Predo qutarı, Predomuz yoxdur.
gedəydi apteka, bir baxdı mənə, bir baxdı belə. Daha mənə görə yox, daha bunun xətrinə dedi ki, gedək. Baxın. Keçmədiyim. Buralarda deyilsiniz, evinizin yanından keçmirik. Hə? Harada yaşayırsınız, yazın görək. Biz indi Nərmanov. Mərdəkan, Gürcüstan, Mərdəkan yenə Qazaxıstandan salam. Aa, Karvalol aldın, yaxşı yadına saldı. Ay, sağ ol, bir dənəsi. Karvalol Qaşma sürtürəm. Hə? Qaşma sürtürəm. Qaşma nədir? Qaşlarım tökülməsin. Karvalolu mən içirəm 40 damca hər gün bizimlə sən qaşına sürtürsən. Yeniyim sırrımı açtım da size. Apteken kabağına. Mən düşsəydim, mən setkayla... Setka, o valeriyanka deyə sən sərsalmışsın. Yok, karvalı. Ha, piyosu deyə nə karvalı? Yok, qaşlarım... Qaşımın buraları tökülür. Valeriyankadır o. Ha? Valeriyankanı sürtürlər, karvalı olur. Karvalı oldu, valeriyankadır deyə sən özümü yandırdın. Ha, valeriyanka deyə, piyosudur o. Karvalı oldu, el ay kızlar. Yo, kızlar bilər de. Qoy görüm. Özüm niyə geyib almıram? Nə bilim, uca axşam idi, gördüm bir dənə qaldı. Sən alı, onun yanında elə söz deməyin. Kim idi yazanım? Klas. Tiçə xanım. Bunun... Cəmaat istifadə eləyir Predodan, ümumiyyətlə nə deyil? Bayaq qiymətini soruşdular, dedim çox sərfəlidir. Mən onu aldım, 6 dənəsini aldım. Çox, 6 nömrəsini? Çək verdi, ədəbəsini vurun. Ay bacım. Hara gersən? Ay bacım. Belə bilim dönürsən, deyəcəm, evə getirsən. Hara gizlən. Çek vermedi ya mənə. Yavaş, niye? Bəs niye vermedi? Çeki vermedi. Qiyməti karvalı oldu düzdür, çok sağ olun. Deməli 58 manat elədi də hamısı. Yemək. Hə də yeməkdə baxa da. Karvalı ol, axta derman ol, deyəcəm sən. 10 manat buydu, karvalı ol. Yemək. Valla qiyməti sərfəlidir. Biz deməli... 15 manat neçə qəpik dedi deyəsən. Olar. Yaxşıdır da, görün içində neçədə nədir. Ekstra large-dır özü, ən böyük razmeridir bu, nəzərə alın. Ekstra large. Gör, istifadə eləyirlər ümumiyyətlə, insanlar canlı yayında sorur. İstifadə eləyirsiniz, istifadə eləyənlər var, valideynlər, analar var aranızda. Azar, bu aktaderman oğlu, bak sen bitirirsən elə. Bak, alır, oradan da bitirir, alır bütün günü. Məni, anam, kızım, məni. Düz, 2 ildir. Bir tane de xalam de bitsin. Anam, bacım, kızım. Xalam. Bak, 2 ildir məni qoruyan bu deyə, akta derman oldu. Bilmiyorum, Allaha and olsun. Nə əlim zədələnib, nə bir dəfə çatlayıb, nə bir dəfə dərim xarib olubdur. Ancaq bu. Allah, buna bir sən tər. Bu olmayan da elə biləm, su yoxdur yanımda, yemək yoxdur yanımda, bir şey yaxşıdır, çay yoxdur yanımda. Bir şey yaxşıdır ki, biz xanımların əlini də körramır, yük yumuşaq eləyir. İçində glitrin də var da. Krem kimidir belə, interesindir. Çox yaxşıdır. Amma yapışqanlıq vermir, olur elə olsun. Qiyməti o birsilərdən biraz fərqlidir, amma keyfiyyətinə görə fərq. Amma əsas məsələ budur da. Bundan göz istifadə eləyən var. Var da, niyə yoxdur? Qoy görüm yazırlar. Ay bala, bu matı volta bax, gör nə tər gedir, görürsən, bax girmişdi altımıza. Sən al, ehtiyat ol. Baxın. Bunlar hamısı təhlükəli. Predo, baby. İstifadə eləyənlər var, zəhmət olmasa yazın görək. Allah bütün balaları saxlasın. Biz Davud dünyaya gələn ilk gündən Predo istifadə eləyirik. Biz onu videoda qoya bilmirik, çox vaxtı izah eləyə bilmirik. Əvvəla, heç kim öz uşağını çöldən taxmayıbdı ki, ona nəsə bir keyfiyyətsiz şey istifadə eləsin. Həm belə, məsələn, bəzən bizə deyilir, siz doğrudan onu istifadə eləyirsiniz, yoxsa elə belə yalandan alıb qoyursunuz reklama görə. Yox. Mən reklama görə sizcə balamıza biz aparıb xoşa gəlməyən və yaxud da keyfiyyətsiz bir şey istifadə eləyərik, kim eləyər? Heç kim eləməz. Hər kəs öz imkanları daxilində və bir də qiyməti o qədər münasibdir ki, yəni keyfiyyəti də var, qiyməti də münasibətdir. Qardaş, qiyməti münasibdirsə, keyfiyyəti də ən yüksəkdirsə, mən niyə gedim bahalısını alım? Xeyr ola, pulu çöldən tapır ki, heç kim. Valla, deyiliş, bana nə yalan deyə, Dilavər dünyaya gələndə Predo yox idi, yəni Predo yox idi sözün düzü. Bu Türkiyə məhsuludur da, səhv eləmirəmsə. 4 ildir də, 5 ildir Azərbaycan. Hə, 4 ildir, 5 ildir Azərbaycandadır. Amma Davud dünyaya ilk gəldiyi gün mən Zaura dedim xəstəxanadaca. Zaur, get Predo al gətir. Çünki xəstəxanada başqa bezlər qoyurdular. Mən dedim, mən Predo istəyirəm. Və ilk gündən də biz Predo istifadə elədik. Valla, bir dəfə də belə olsun, axıtmayıb. Hətta elə vaxt olub ki, çox saat saxlamışıb. Bax, bir ata olaraq mən demək istəyirəm ki, Predo ilə bağlı. Bəzən deyirlər ki, məsələn, sızdı deyirlər.
Predon'un ölçüsüyle mesela 6'dısa diğer bezin 6'sı aynı değil. Böyle daha ona göre. Bu daha büyüktü. Daha büyüktü. Ya ona göre mesela başka bir bezin yavaş 6'sını telesine giyinirse uşak, onda bu bezin 5'ini almak lazımdı. Yani Predon'un 5'ini almak hı-hı lazımdı ki tam bedenine otursun. Ve onda en Ramin doğrusu Ramin soruşur ki Davud 6 nömrə istifadə edir. Ramin oğlan uşağı olduğuna görə 6 nömrə istifadə edirəm. Mən biraz boş olsun da ha. Həm də bilirsiniz niyə? Bizim Ramin, milli şov. Sana lazım idi, bak bu aldığın cevabı Ramin. Kanka biraz boş olsun da ne oğlan uşağıdır. Hem de ki daha rahat olur, bilmirəm niye. Mən daha böyük, ilk günlerde mən daha böyük ölçü istifadə eləməyə başladım. İndi o təbii ki öz seçiminizdir. Çəkisinə uyğun olarak bu əslində 15 kilogramdan yuxarı uşaqlar üçün. Sen bir tur ataq gələk. Çəkisi, hə, məncə də biraz fırlanan. Uşağın yeməyə qaldı. Yox, hələ uşağın yeməyində var, saat 10'dur. Narahat olma, qoy görüm nəyə sorular. Gözəl mehrim. Bəli, istifadə edirik. Aksafadan salamlar. İki uşağıma da Türkiyədə iş yazır. Bundan istifadə eləmişəm. Çox yaxşı eləmişsiniz. Doğrudan da qəşəngdir. Vallahi billahi. Ona görə bir də düzgün bağlaya bilmirlər. Elə bəzi analar var. Geyindirirəm, çıx pırt bağladı aktoroş. Elə olmur. Onun qaydası var. Onu düzgün bağlamalısınız. Mən ilk dəfə bu Davud dünyaya gələndə bir dəfə bağladım. Düzgün bağlamamıştım. Onda hiss elədim ki, nəsə biraz buraxdı. Amma ondan sonra müjə mən bildim necə bağlanır. Onu qəşəng-qəşəng o bel biz bağlarını. Biz də zəhv vurduq da, yadındadır zəhv vurduq şirkətə ki, niyə belə bir şey olubdu? Həmən reaksiya verirlər. Özdə heç bir şirkət, bax mən bunu tam səmimiyyətimlə deyirəm. Heç bir şirkət Predo kimi məhsuliyyətli deyil. Bax bir dənə negatif bir şey yazanda belə deyir ki, onu silməyin. Qoy onu araşdıraq. Zəng vururlar, çağırırlar və o gün bilirsən nə olubdu? Nə? Sən demə həmin şirkətdən ayrılan bir insan, məsələn, negatif hallarına görə uzaqlaşan bir insan qəsdən öz qohum əqrabasını altdan yazdırırmış. Aa, negatif kommentləri. Predo ilə bağlı. Amma bu insanlar yazır indi hal-hazırda. Predo superdir, super. Bax, adlarını da oxuya bilərəm. Hara gedirsiniz elə axşam vaxtı? Çıxdıq Davudun Predosu bir dənə qalmışdı. Fikirləşdim ki, axşam birdən çatmaz. Axşam birini dəyirsəm gecə. Ondan sonra belə. Yox. Hədə bunu belə tut, arada ikisi də göstərdim. Sən görün, burada 60 deyə, deyə məni çaşdırma. O gün mən burada düşmüşdüm. O gün deyəndə müsəlman 60-dısa 67-yə qədər, 68-ə qədər, 69-a qədər. 68-ə kimi. 69 oldusa bitir. Yo, yo, yo. 60-dısa, 70 oldusa cərimə gəlir. Hmm. 69-a qədər getmək olur, amma düzgün deyil, olmaz. Qayda nədirsə elə getmək lazımdır. Daha keyfiyyətlidir yazırlar Predo. Qiyməti çox sərfəlidir, doğrudan sərfəlidir. Valla bir şeyə ki, az pul vermək olar, niyə ona əlavə pul ödəyəsiz? Düz demirəm. Məncə düz deyirəm. Yəni onu verərsiz uşağın başqa ehtiyaclarını ödəyərsiz. Gəlin görək hansı radiodana gedir. Pırs yüzünü də çevirəm. Yoxsa yox. Yox, düşmədi. Özdə bu ekstra laçdı, 44. Aybəniz xan burdadır. Aybəniz xan, salamlayırıq sizi. İnşallah o gün olsun, siz alasınız predolarını. Aybəniz xanım da bütün kanallara qonaq gedirsiniz. Bizə niyə gəlmirsiniz? Nə var? Aybəniz xanımdı görə nə yazacaq? Ürəklər göndərir. Çox sağ olun. Deməli belə, 106-3 dənə gedir. Gəl baxaq radiolara. 106-3-dür bu. Bu 90 FM ictimai. Görək hansı mahnı ürəyimizi cəlb edirsə, orada da qalır. Bu Araz FM-dir. Bu Azərbaycan. Bu fərqli radio. Media FM. Xəzər efendim. Dağıstandan salamlar, Aksafadan salamlar. Düz deyirsiniz Günay xanım. Mənim 3 oğlum var, həmişə böyük razmer taxmışam. Balacam 9 aylıqdır, ona da 6 nömrə taxıram. Rəbbim bütün balalarımızı qorursun inşallah. Amin, mən də nəsə elə bilirəm ki, elə rahat olun. Biraz ananın öz o duyğuları var, instinktləri var. Bu nə dur? Banu yazmışdı sonuncu oxuduğumu. Neçə nömrəyəcəm var? Baxın mən göstərim sizə. 6-ya qədər var. Böyüklər üçün də var ha. Məsələn yaşlı. Çəkiləri budur. Bax bir nömrəsi 2-5 kq-lıq o yeni doğulanlar üçündür. 2 nömrəsi mini 3-6 kq-lar üçün. 3 nömrəsi 4-9 kq olan uşaqlar üçün maksi var. 4 nömrə 7 neçə 18 kilo. 5 11 25 kq və 6 nömrə 15-dən yuxarı. Ha, ola bilər. Bu canlı tamamlandı.
yana yazırsınız. Ay Allah, bunu iyi gəndir, biləm Davudun iyi gəndir. Çox iyi hopu bana deyədi. Mən deyil asansiyasiya yaradı. Çox yuxarı tutsan, ışıq buradan düşür, belə luç görsəndirək. Elə eləmə də, yuxarıdan aşağı tut. Belə tutun. Ha, bax, elə tut, bəzi ışıqlı görsənsin. Özü də götürür. Maşının qıraqdan baxacaqlar ki, bunlar neyin gəlir. Ayda, ayda. Dərdindən əriyib yox oldum özüm. Gəldik şəhərin mərkəzinə. Maşın çörümünə. Soğuşmuş bir gülüm, axtarma məni. Allahdır, kör oldu gözüm. Sabrən səs ağrı geçir. Mətəni tanımadım. Ay Allah, 15 dənə mahnı qutarıb da hələ. Deyim, bəyim, mahnı hələ davam edir. 6 dəfə radionu fırlatmışam. Və kommentləri oxuyuram. Cəfərli, Əbəl Fəz və Fatimə. Biz də Predo istifadə edirik. Çox gözəldir. Allah qorusun balalarınızı. Beyləqandan salam, Yasamaldan salam, axşamınız xeyir. Krasnodardan salam, İravan... Nə idi bu? İrandan salam. İran. Uşaqlar kimin yanında? Uşaqlar evdədirlər, nənəsinin yanındadırlar. İndi biz də gedəcəyik evə. Biz ümumiyyətlə nyankaya etibar eləmirik. Heç vaxt eləməmişik. Təbii ki, individualdır. Yox, mən etibar eləmirəm. İstəyir belə ən gözəl dayı olsun, mümkün deyil. Mənim heç vaxt ürəyim qazmasın. Mən pis demirəm, sadəcə ora mənim fikrimdir, şəxsi fikrimdir. Mən qəbul eləmirəm. Dedim artıq. Sizin sualın da cavabını oxudun. Türkiyədən salamlar. Ayyuna, biz başımıza aldık, getdik, hara gedirik ya, baba? Deyəsən, bulvara gedirik biz. Baxma, ürəyindən bulvara getmək istəyirəm. Yo, bulvara zədə getmək istəmirəm. Nərədə, ben nərədə, yanlış yaptım. Deyir ki, Günay, Zavra deməm, qızım 10 aylıqdır, 7 nömrə işlədirik. Ay maşallah, maşallah. Maşallah, maşallah. Tontişdi də o. Topuşdu da balam, topuşdu. Allah saxlasın. Allah qorusun. Ramin. Allah bütün balaları saxlasın Ramin inşallah. Hə, Ramin yazıb onu. Siz çox gözəl ikilisiniz, göz dəyməsin. Çox sağ olun. Nərgiz Nihat, Allah sizi qorusun. Mənə bax, gəldi çıxıb tarqoruyor. Benim qaydım da yoxsa gedək evə qısaqıram. Mən çay istəyirəm. Yəni prosto bu vaxt bilmirəm axı. Ya da gedək evə ən yaxşısı 10-dur. 22:08. Gəlsən bəlkə çərşəhərə gedək, yox? Çərşəhərə? Yoxsa lazım deyil. Yox, ay gec olar. Gec olar? Ha. Bura necə istəyir? Burada da otura bilər ya şeydə. Orda nə var? Kofe. Kofe axşamlar. Salamlar hər kəsə. Belə şeydə əlimizdə alıb küçədə içə bilərik. Nəyi oxuya bilmədimsə üzrlü sayın. Videonu yerləşdirəndə altından yazarsınız, cavablandırarım. Heç bir problem yoxdur. Ola bilər. Oturaq bir kafedə, bir kafedə kofe içərik, yoxsa gecdir? Yox, gedək evə. Gecdir, saat neçədir? Saat 15-dir. Bizdən yuxarıdan belə tutan günahı, işıq qoşuya düşməsin deyə qəşəng görsənsin, nə olar? Altdan yuxarı tutsan, buluçlar vurur hamısı onun üstünə, belə bulur verir. Nə bilməyəm, bir iki nəfədir maşında canlarımız. Belə yuxarıdan tutuyorlar. Baronirdan salamlar. Salam, aleykümə salam. Nərdən izliyorsunuz bizi? Taxtan, Siyazəndən salamlar. Dünənki şirniyyatınızdan pişirdim, yazır Əzizə. Nətər alınıqdır, düzünü deyin, mən öz nətər alınıqdır. Əzizə xanım, yazın görək. Süpersiz, siz də süpersiz ki, biz izləyirsiniz axşam-axşam, maşallah, çox dostlardan. Peki, girək çərşəhərin içində belə fırana. Gedək çərşəhərəm, yazın görək, gedək yoxsa yox, yazın qapıya yaxınlaşırıq, girək yoxsa yox. Ay, sağ ol, daha elə tutanda qəşəng görsən. Belə altdan tutursan, bütün buranın işini vururam. Adam, siz də qəşəng görsən. Ödənişli giriş. Görən boydan Gülnar, salamlar. Bəs siz? Nə? Gözləm qamaşdı. Ay. Qaqa, bir dənə açın da nə buranı. Salamlar Bakıdan, Almaniyadan salamlar. Arzum Azəri, salamlar sizə də. Hə, gedin. Evə gedin. Düz rəsmə. Evə gedin. Siz bu Meyli Anar Hacı. Düz oxudun. Yaxşı deyir, evə gedin. Evə gedin.
Bence de gitmiyoruz. Aa, bunun üstünü açılır. Yavaş yavaş. Ona güzel güzel neyse. Ha, burada da bir tane kafe var. Ya göne geçen. Peki de burada otur. Önce istersen. Hele çölde olsaydı bir çay yeri posadım götürüp tez götürüp çıkardım. Var da hele kafeler var da. Çay. Bir de burada da var da. Burada şeydi. Kız Galası'nda gösteririz size akşam ne istersiniz? Bakın. Kız Galası. Göyçay'dan salamlıyorum biz de sizi. İçeri şehrin küçeleriyle aparırız sizi. Her an deyirsiniz göstereyim size. Ben bir defa burada azıp kalmışım, danışmışım. Ha, yadım dedim. Telefon bastıydı, geldim buraya. Ne ter ağlamak beni tuttusa, dedim vay dede kaldım burada. Gece toran koşur, ben ne ter çıkacağım buradan. Utandığımdan da hiç kimden işten. Gör ne ter uçak olmuşum. Ay, yavaş yavaş kadın durur, birden bilmez düşer. Ay bacı. Hüseynova yazır, ben sizindir 20 illik perestişkarınızam. Maşallah. Ay Cuna, bir sen hara gidebilirsin. O kadar ömür versin. Bir burada yer var diye. Hele bize de sizden bir yerden. Yadında orada armut şeyi yemiş diye böyle. O gece olar ya zavru saat 11 işte bir ondaydı. Ayaküstü kofe yoktu burada. Ha böyle ayaküstü nasıl olsaydı içerdik. Gede gede yüven yaşısı ha. Bak. Bak geziyor oldu. Bizimki lap gezmeyi olmadı hep babacığım. 2 mart vermek bize kaldı. Çarşı ara buradan girip oradan çıkırsan 2 mart yetti. Ay sağ ol. Best plus. O besi kapıdan çıkacağım. Kim var buralarda yaşayan yoktu yazın göre. Nizhny Novgorod'dan salamlar. Burada çölde burada evveler yadındadır. Düzürdüler. Böyle deyirdiler ki kofe için. Deyir Predon'da almışsınız. Gedin eve. Düz deyir valla. Predon'da almışsınız. Gedin eve. Predon'u hala koydum. Arkada. Kulağı alsın. Deyir Günaydı Reşi bir eve gedin. Ne? Ben özüm bilmem. Sonra deyirler ki, bak kişi xeylağı kadınları götürüp gezmeye aparmır, çöl aparmır. Yok bak, evde aparmır. Mən, bilirəm ki, yaşı, o mənim kimi çay dəmləməyəcəklər. Gedə evə. Daha bir de mənə deməkin. Ama cəmat var ya, baxın. Adamlar var. Yani çıxıb var. Orada şey var, orada mən girmək istəmirəm. Kimi görürsünüz? Gör, qohumdan, qardaşdan kimi görürsünüz? Canlı yayma düşərlər birden. Üstünlər de ne olacak? Valla ev çay hamısından əlladır. Mənə görə de ev yaxşıdır. En geçen gelirsen evde geçen özün demliyirsen, geçen şirniyatla da içirsen. Açın da geçen. Valla düz demir ha. Teşekkür. Nefçala'dan salamlar. Hollandiya'dan da. Niye açmıyorlar? Ne bileyim. Neyse fikirleşirler. İçeri şehrin o birisi kapısından girdik. Bu birisi kapısından çıkırıq. Tur elədik. Yox, evdəydik. Evdəydik. Geç sistemde olmuşdu. Hə, heç nə olmaz. Yuxarı ilə girsən, aşağı ilə. Qış parkı tərəfdən də gedə bilərik, yox? Yox, da oca keçdim də oradan. Gəlin, buralar da elə qala qapılarıdır, göstərim. Görəsən, içərilərində heç Bakıda olmayanlar var, Bakıya gəlməyənlər var. Bakıya ola bilər də, bölgələrimizdə olanlar. Mən Bakıya bilsən, amma yox, uşaqlıqdan gəlib gedirdim, deyəcək. Allah atana rəhmət eləsin, o demirdən o gətirdi həmşə. Allah rəhmət eləsin, papam gətirib aparırdı, pastiyanını gəlirdik, gedirdik. Özə qatarla gəlirdik, dəmir yol vağzalında gözləyirdik. Özə mənim indiyənə qədər burnumun ucu göynür. Deyə, bu polis maşının arxasında saxlasan, buradan düşüb bir dənə kofa ala bilərik də, tez. Mən oturum maşında istəyirsən. Niyə otursan ki? Gəlin məndə. Əlbəttə. İndi polis saxlayıb, mən saxlaya bilmərəm. Niyə saxlamıram ki? Polis də saxlayıb da. Birdənin 2 dəqiqəlik idi də oğlana de. Tələsmə bir daha maşını vurma. Nə deyir? Deyir saxlama. Yox, heç nə demir. Polisin maşını sürtəcəm, indi heç nə yoxdur. Sən də belə saxla da, keçəcək də maşınlar. Niyə isə? Yox, narahat olma, rahat ol. Gedib gəlir. Deyirsən ki, mən birdən parkovkanı eləyə bilməyəcəm. Nəsə bugün sən mənə belə anam bacım qız gəlin. Ələ ayağı. Sən düşmüsən? Düşürəm. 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 Bəs mən? Orada maskamı. Mən yerim maskamı. Mən havada gözləyərəm sən. Qeyə biz prəvdə almağa çıxmışdıq da. Hə, gəlirəm. Yavaş yavaş. Bəlkə sürürlər maşını. 2 metrlik yolda gör nətər qaz deyib gedir. Çox bərk sürür də. Elə olmaz elə. Görürsən piyadalar keçir. Ona görə də axşam kofe içmək olar. Axşamı seçmişəm. Kofe yox, mən niyə axşamı seçirəm? Axşam deyirəm. Yox da cana kofe. Nə olsun, tanına da baxın, salam verir, salam olmaz. Hamı çöldədir. Qulaq as, bu Ağustos olan orada olur. Gedək oradan götürək. Gedək, gedək. Yolu göstərim sizə.
Maşallah hamı çöldədir. Hamı havadadır. Hə, bunların istisidir. Əməli başta isti verir, görürsən. Ola bilər yazılarınızı oxuya bilməyim, üzürlü sayın. Yeriyirəm, gözlərim qamaşır. Hə, buyur. Hər kəs burada qəşəyə Napoleon tortu verirlər. Adını çəkə bilmərəm. Amma axşam-axşamda Napoleon yemək olmaz. Bəlkə götürəsən bir tortu? Yox, yox. Gəl, gəl. Özümüz bişirək də, mənə var Napoleon bişirmək. Növbəti canlı yəndə bişirək. Mütləq. İndi gedək oradan. Napoleon amma biraz vaxt apar, da gərək soyucuda qalsın. Ya da müəyyən bir qismini... Sən kofi istəyirsən amma bişirək? Kofi yox, hemen çay istəyirəm. Bəlkə çay var. Vay oğlum, çay nədir? Biraz hava dəydi də bizə şu an. Gəl buralardan. Çox olmur. Ciyərxan oğlu bey. Ciyərxan oğlu bey buralar. Tam baxır bizə. Ha, gəlmə. Amma maskasızam, mən gəlmirəm. Cərməliyərlər mən. Şüşədən çəkərəm zar. Hamı çöldədir, hamı gəzir. Zarardadır. Ayda, ona deyim ki, nəsə şokoladlı bir şey götürsün. Mən kofi istəmirəm, nəsə belə şokoladlı bir şey götürsün. O deyim ki, götürməmiş. Zaur, ay Zaur, nəsə şokoladlı bir şey varsa mənə götür. Şokoladlı, hə? Vanilli olar, hə. Çünki mən kofi istəmirəm. Salamlar hər kəsə, hər kəsə salam. Görə nə götürür Zaur. Keçənlər də baxır ki, niyə çəkir onu? Elə bilirlər ki, nəsə gizli çəkirəm. Düşmüşəm dalıyıcaq. Görürsünüz Zavru. İndi yaza bilərsiniz, oxuyuram. Yazın görək. Uşaqlar evdədir. Ətrafı da göstərim. Qoy gedim onda. Zavru sonra çıxıb mənə tapması. Qoy gedək göstərim. Kukla teatrının yanındayım. Kukla teatrının yanındayım. Çöldə adam çoxdur. Zavrum çıxıb mənə tapıyordum. Üşüdüm. Oo, soyuqdur. Dənizin havası da vurur oradan. Alışverişə çıxır, gəzir, hava alır. Biz evdəydik, amma çıxdıq çölə. Aptekə daha doğrusu, davudun redosu bitmişdi, bir dənə qalmışdı. Fikirləşdim ki, bir dənə səhərə çatmaz, səhər biraz evdən geç çıxarıb. Ona görə Zavruş evə gələn kimi yazıq dedim, gedək də. O da biraz üzün turşutdu. Amma yox, dedi gedək, Davudun xətrinə. Hə, hamı çöldədir. Bəlkə hamının belədir, rızı bərəkəti olsun, cibinin pulu olsun ki, hamının qəşəng gəzsinlər. Hamı qismət olsun. Hardaq zar. Sö? Nə götürdün mənə? Elə qarışıqdır, kofi. Hə, kofidir, vanil bəs dedin götürdüm. Vanilli kofidir bu. Bəs şokolad yox idi, sırf şokolad. Yox, satmırlar. Şokolad deyə qadağan olur. Yox, yalan demə. Gəl də, nə fərqi var ki, gəl, içə gedək. Çox qaynaqdır. Yox, ya, Allahdır. Hə? Çox qəşən idi. Gəl də. Gəl də. Birdən bir iş mi hamısı?
Bunu soysun. Gel. Mən tundradan gələnlər oxşayıram. Babaqla. Bunun babalığına. Və? Deyir, ətrafı göstər, yazılırlar. Bu görə nə yazılırlar? Tələsmə də, 2 dəqiqə. Ətrafı göstərək. Hələ baxdım. Ətraf deyə, hə, buradır da. Targobo. Ətrafı nə inirsiniz ki? Ətrafı nə inirsiniz? Bizə bax. Nə inirsiniz ətrafı? Akşam akşam kofi içirik. Yatmak mümkün olmayacak. Yok, yani biraz... O yalan söhbətdir ki kofi içirsen yuxu qaçır. O boş söhbətdir. Onu o vaxt kofi satanlar özlərindən uydurdu. Allah hamd olsun mən kofi içəndən sonra bir yuxu gəlir mənə. Ha, belə gic yuxu ya. Əməlli başdı. İndi buradan... Əksinə yuxum gələcək. Ay bolam siz yatmaq istəmirsiniz. Canlı yayımda 4709 nəfər padriyat bizi izləyib. İndi yana kim? Burada tam var idi. Yox işləmir. Burada bir dənə məşhur adamın evi var. Böyük sənətkardır. Hə, bizim arxamızda burada. Bilərlər, bilməmiş olmazlar. İndi bəlkə İdi. Bir bəziləri. O burada yaşayırdı da, bilmirəm. İndi yaşayır yoxdur. İndi yaşanmazdı burada. Hələ o binada da bir olar. Məşhur adamın evi var. Hə, bəlkə deyə izləyir yo, yo, bizi, yo, çıxsın yo. Balkona. Hə? Telefonu var səndə. Bu görün, Nailə xanım bizi izləyirsiniz. Adın dedim də. Dədiyə evi göstərəm mənə, ona deyirəm. Nailə xanım, izləyirsinizsə çıxın balkona gələsiniz. Balkona əl eləyin bizə. O güllü çiçəyi. Da Nailə xanım öz balkonundan həmişə qoyub da videolar. Üce biri yazdı orada adı. Ha, ay kurtlar. Ay kurtlar. Ne bilirler o dakika 2 dakika içinde. Deyir o Bakı balaca şeyler. Ham birbirini tanıyor. Ham birbirine koymuş. Vay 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 vay. Vay vay ham yazdı. Ama Nailə xanım da burada yakında yaşıyor. Ha. İslamzade. Nailə xanım. Salamlar herkese. Salamlar. Birlə qanım salamlar. Valla belə ilə ayaqüstü yaşıyor. Hadi gidek de maşına. Soğuk diye başım doldu. Gidek. Aley ley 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 ley. Dilime dil, düşüp ey mahnı. Haa geçen mahnı. Zato trendi patlattık. TikTok'da trendi patlatmıştık. 1.4 milyon hele. Yo o birisiydi. Haa. 1.4 milyon şeydi. Dünen çekildi. Anazlı güzel sevgilim. Bu ne göz, bu ne kanş, Rüfət Nasosnu ya buradan salamlarımızı tamam, çatdırırıq. Özü Instagram'da paylaşır, deyir ki, özdeki belə yazır. Özü paylaşır, yazır ki, bəs bu oğlanı efirə də çağırın da, bu mahnısına trend eləmişsiniz. Ve özdeki, altdan mən yazandan sonra götürüb yazır ki, thanks. Thanks, sağ ol. 1.4 milyon baxış gəlib, təsəvvür eləyirsiniz. Ağladır da, gedək. Gedək, gəl. Nə tərsiz rəis? Salam əleyküm. Ehtiyatlı ol, maşın gələr bir də. Hə, sən bax. Bir mənə, uca deyirsən. Hə, sən elə yerdə gətdin, saxladın ki, lan, birəmdə səni. Yox, telefonu ver, mənə. Sən maşına gələr. Salamlar, maşallah, hər yerdən izləyirsiniz, okuyuram. Gözüm gördükcə, Zaqatala'dan filan salamlar. Sənə məni bağışlayın, dağdacam bu qaynaq köfün üstünə. Oldu. Mənim də dilimə düşüb o mahnı. Mənim də kofimi yerləşdir də zəhmət olmasa. Mən bu gəzintiyə görə zarulyom oldu. Söndür o zarulyomu. Birdən səs itər. İtməz doğrudan. Yo, şeyə bağlı deyil. Bu prosto maşına minə. Mən bu gəzintiyə görə Zaur bəy, birinci sizə. İkinci isə Predo'ya təşəkkür edirəm. Predo'nun sayəsində biz çıxdıq gəzməyə. Biraz eynimiz açıldı. Yəqin ki sizin də əhvalınız açıldı. Gəldim, gəldim. Qıtdım özümü. Opa. Dən qapını bağlayın, gözlə. Səbirli ol, tələsmə. Ay, saçım dağıldı. Deyirəm, bu koronavirus bizi o vəziyyətə salıb ki, adam çöldür, dayanan kimi evə qaçmaq istəyir. Heç evdən bayraq inanırsınız, adam çıxmaq istəmir. Çox bilmirəm. Çox sağ olun, sağ olun. Ya mən beləyəm, ya hamı belədir. Nailə xanım çıxmadı balkona. Baxaq. Yox. Ha, yox balkonu. Balkonu göstərək, balkon nə qaydısa. Sən laf düzəltdin. Yox, nə bilim, onu düşünmədim. Gəl, görək balkonda. Təsəvvür edirsən. Işıqlar yanmırsa. Nailə xanım zoru zəhvracaq. Ya, bala, nə qayırırsınız siz orada? Neyinə mi istəyirsiniz? Qaqa, bir dənə gül verdən. Oy, yıxılmışdım az. Gülü gördüm. Gecə verirsən.
Ha ne çevirsen? Yok ben haberisiz veririm. Gelmir mənə zəng. Gəlir də boy verdim. Yaxşı olar. Çox sağ ol, təşəkkür edirəm. Gün satan biraz oğlan. Bağlısı yoxdur, bağlısı. Yaxşıdır, qəşəngdir. Mən biraz biraz bükülüsünü verdim. Hə, mən biraz bağlısını xoşlayıram ona görə. Çox sağ olun, sağ olun. Yuxarıdan tut, qəşəng görsənsin. Gülümüz. 5 manata gül öldüm, nəysə, nə istəsən də. Çox sağ ol. Deyirəm də, mən bu gün nəsə mən bundan sonra hər axşam sənə Fred aldıracam. Valla, yox da Predon sayəsində çıxdım da çölə, yoxsa sən işdən gəlib evdən çölə çıxardın heç, düzünü de. Asxot deyilirsən. Görsün mənə nədir, görsün mənə nədir, heç tanırsan sən. Asxot oldu yenə sən. Heç tanırsan sən, deyirəm də rastxot. Kim gəlib oturmuşdum yerdə. Sıraxudan mitraxuda deyə deyə mənə lazım idi. Elə sənə ən sərf eləyəni Predo oldu. Dayılı xan sağ olun dayı, çıxmadınız çıxmadınız balkona, yəbi yox. Küstük sizdən. Ay, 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 dikanı baxdı əlmə. Gül dikənsiz olmaz. Gülü sevən dikəninə qatlanır. Bütün atalar sözlərinidir. Gül gül olmazdı, üstündə tikanı olmasaydı. Gül qadındırsa, üstündəki tikan onun həyat yoldaşıdır. Qoruyur da onu. Elə məsəl var. Uzaur atalar mı? Ay, ay, ay. Vay, vay. Sen ağarsan ya bala. Aa bu tikandı baştan ağa. Haydi da bayağı gülün bütün urbatı zeladın koydun oraya da. Gülün yaş. Bütün urbatı getdi. Yaxşı yo yo güzel iyi de geldi. Özde kokusu da var ne yapacaksan. Algaraz biz Predo'ya teşekkürümüzü bildiriyor akşam akşam. Akşam akşam sağ olsun. Onun sayesinde biz böyle çıktık. Şehre tur attık. Koy göstereyim indi haradayız. Ne geçen bəziyiblər, hiç bunları görməmişim. Bəzənmişdir yolkalar, onların da sözü var. Desinirlər o balar. Yeni il geldi, yeni il geldi. Neçen übar ilə yeni il geldi. Hey! Hey, hey. Esas odur, daha budumun predosunu aldıq. Hansı predosunu? Qalan kofede, mofede boş şeydi. Ne? Deyirəm, kofi Predo'dan bahaydı. Doğrudan. Allah'ım. Ona göre deyirəm de, elən sərfəlisi Predo'dur. Luci Predo'muzu alaq giyinək. Ne ki kofi? Məncə də. Valla. Kofi niye böyle bahadı ki? Vay vay vay. Məncə bundan sonra yüz vaziyyəli Predo giyinək. Şöyle çıxmaq sərf eləmir. Elə en yaxşı evdə oturmaqdır. Alırsan produktivi evdə pişirib hazırlayıb yiyirsən. Valla. Evdə bizim o... Dənli kofemiz vardı. Aparata tökərdim, geçe üydərdim içərdim. Sən yedin də kofemdən çay istəyirdin. Yuxarıdan tutuyorum. Öyrənəcəm, öyrənəcəm. Nə vaxtsa öyrənəcəm. Öyrənəcəm. Belə yəni daha yaxşı göründü mə. Çəmiz belə, saçlarımı dağılır. Bu boyda pul vermişəm, heç olmasa içim. Heç olmasa içim, iç canına gəl. Canımaz yani. Sağollaşaq, yoxsa baxmaq istəyirsiniz ardında, göstərin buraları. Nə deyirsiniz? Mənim fikrim qaldı uşaqlardadır. Uşaqlar evdədir, gedirik evə. Biz də elə evdən çıxmışıq. Yox, yox, qaça bilər. Mənə cavab verin, öpürəm sizi. Çox sağ olun, biz də sizi. Deyir Zaur, nə oldu? Aqsaqqal daha görünmür, yoxsa korona olub? Xara belə eləm. Öyrənmədim də, öyrənmədim. Neçə də dedin? Valla, mən birdən ikidən canlı yayım görmüşəm. Canlı yayım eləmişəm. Sən də maşının üstündə papağını yığılmışam. Belə qəşəng görsənirəm, ona görə. Sən içmədin ha kofeni? İçdim, prosto əlim zəngitdi də ona görə. Bir köplü kofe deyil ha. Hə, rəngvan. Hə. Özdə elə belə brend yerdi ki də, elə də bəhbəhlə təqdim eləyirlər. Allahın dostum, mənim ATV-də Fuat həkim, zob həkimi də mənə birdən aparatı hədiyə vermişdi doğum günümdə. Keçən il doğum günü, qısa doğum günü yaxınlaşdı. Gəlir, deyirəm, görəm, deyir, nə eləyir. Deməli, aparat vermişdi Günay. Dənli kofeni atırsan içinə, üyüdür özü ver. Bu nədir? Adını, neysə. Təkədin adını gördülərdən az üstünləşdir. Oy yavaş, bu maşın girir şeyə. Yola. Bu maşın niyə solu görmür? Sola gedir, gedə-gedə. Çox maraqlıdır. Yolda xətti yoldur. Çünki biz hər gün canlaşmırıq. Yoxsa mənim burada maşın sürəndəki reaksiyalarım, fikirlərim və düşüncələrim. Məncə lazım deyil, hə. Məncə yekunlaşdıraq, hocamadır geçsin, yatsın. İndi onu yerləşdirək. Maşallah, 5000-dən yuxarı insan var. Allah hamınızı qorusun. 5000. Allah hamınızı qorusun. Yatmaq istəmir, cəmaat. Yatmaq istəmirsiniz? Mən prosto əslində biz də sizdən ayrılmaq istəmirik. Amma ki, daha yuxarısın qaldı. Hə, yaxşı.
öyrənəcəm. Yaxşı, növbəti dəfə yenə açaracağam. Deyirəm ki, biz məsələn liftə girəndə tutmayacaq da. O yoxsa mən onu böyük məmnuniyyətlə liftə girib evə promoyt edərdi, evə qədər görərdilər. Amma ki, da liftə girəndə tutmayacaq deyə. Ondan sonra təzədən bir də canlıya girmək olmayacaq. Başa düşdüm. Əslən neçə saniyəsi yoxa çıxır orada? Məsələn 20 saniyə qalx, 40 saniyə qalxır da lift. 40 saniyə olmayacaq, 40 saniyədən sonra qayıdacaq da. Növbəti dəfə yenə. Demək olar hər gün açırıq da canlı yayım. Hər gün açırıq. Siz də bizi çox sağ olun ki, izləyirsiniz. Bu hörmətinizə, bu dəyərinizə görə hər birinizə təşəkkür. Allah sizi və sevdiklərinizi qorusun. Çox sağ olun. Bugünkü gəzintimiz Predon sayəsində oldu. Çıxdıq onu aldıq ən əsası. Bugün Davud rahat yatacaq. Çünki Predomuz var. Sağ olun.